Tanınmış meyxanaçı Rəşad Dağlının törətdiyi qətlənə bağlı yeni faktlar özə çıxıb. Qafqazinfo-ya istinadən xəbər veririk ki, meyxanaçı son olaraq dünən gecə Montekarlo şadlıq evində keçirilən toyda iştirak edib. Toyda Rəşad həmkarları ilə narkotik vasitələrin yayılması əleyhinə olan meyxanalar deyib. O toydan çıxdıqdan sonra yaşadığı Yasamal rayonuna gedib və barəsində xoşa gəlmə sözlər deyən qonşusu 43 yaşlı İskəndər Mehdiyevi görüşə çağırıb. Rəşad Dağlı həmin şəxsi avtomobilinə əyləşdirərək Lükbatan qəsəbəsi istiqamətinə aparıb, məlum qətl baş verib. Bildirilir ki, İskəndər Mehdiyev əvvəllər dəfələrlə Rəşad Dağlıdan pul tələb edib. O həmçinin meyxanaçı barədə bir neçə dəfə xoşa gəlmə sözləri işlədib. Hüquq mühafizə orqanındakı mənbə bildirir ki, bir neçə gün əvvəl İskəndər Mehdiyev Rəşad Dağlının ünvanına onu içəridə üzlənirax kimi tanıyırlar kimi ifadələrlə işlədib. Belə ki, narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə dəfələrlə məhkum edilmiş İskəndər Mehdiyev meyxanaçının ifasında səsləndirdiyi fikirlərə və sözlərə qarşı təhqirə yol verib.